Sosial mediada izləyirdim, maraqlıydı mənə və başladım. Bilirdim ki, məndə alınacaq. Məşqlər həmişə əvvəldən səhər axşam olub, ağır məşqlər. Yarışdan da əvvəl 2 qat ağır məşqlər idi. Belə, hətta 5 qat. Şaka mı? Sən elə laf mən qalanı demir. Qalanı biz bilmirik. Dövlət sirridir. Dünya çempionatı çox yüksək səviyyədə keçirilirdi. Hətta olimpiya idman növlərində olduğundan daha yaxşı, daha yüksək səviyyədə keçirilirdi mənə görə. Piyabı oxuyuram, ona görə də məşqlərə elə də təsir eləmir. Hər cür kömək də eləyirlər mənə. Onun üçün məşqlərdən qalmıram. Tezdən sual ver. Müəllim. Kimdən öyrəşdin? Ay müəllim. Bilmirəm. Dünya çempionu olduqdan sonra yeni qohumlar, tanışlar, hətta dostlar çoxaldı. Amma ağır məşqlərdən sonra müəllim bizi parnoya aparır. Elə. Döyüşlərimə icazə vermirəm baxmaqlarına. Yarışdan sonra, utduqdan sonra baxırlar. Dostlarım mənə çox dəstək olur. Deyirdilər yarışdan qabaq, get qızılı götür gəl. Elə də oldu. Belə. Azərbaycana bu idmana maraq çoxdur qızlar tərəfindən. Onlara dəstək olmaq lazımdır. Yuxarıdan aşağı baxmaq lazım deyil. Əgər belə olsa, daha çox nəticələr olar qızlar tərəfindən. Instagram və TikTokda aktiv deyiləm və məsləhət də görmürəm. Orada xərclədiyiniz vaxtı məşqə və inkişafa yönəltsəz daha yaxşı olar. Vaxtınızı boş-boş şeylərə xərcləməyin. Belə. Axırıncı sual idi. Ay Allah.